Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Maştağı yolunda yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 6 qarajdır və aşağıda əlavə yardımcı otaqları var. Ətraf tam yaşayışdır, kommunal xətləri var və daimidir. Həyətə giriş hissədə sağ tərəfdə ağac və güləşmək üçün yerlər saxlanılıb. Sənəd torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Ev Araz marketə və marşrut xəttinə yaxın məsafədə yerləşir. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Bura evin qarajıdır. Və oradan da yardımcı otaqlara keçid var. Həyətə iki maşın rahatlıqla daxil olur. Evin arxasına keçid olur. Qalxaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Girişdə sağ hissədən mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Ölçüsü 4x4-də. Girişdə sol hissədə zal yerləşir. Zalla pəncərə cəhətə baxır. Ölçüsü 4x6-ya. Dəhlizin sonunda sağda bir yataq otağı, ölçüsü 3x4-də. Dəhlizin sonunda sağda daha bir yataq otağı, bu yataq otağının ölçüsü de 3x4-də. Və dəhlizin sonunda solda 3-cü yataq otağı. Yataq otağının da ölçüsü 4x4-də. Və dəhlizin sonunda sanuzel yerləşir. Mən elanı təkrarən yenilərim. Sabunçu rayon Zabrat Maştağı yolunda Araz marketə yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajda, aşağıda əlavə yardımcı otaqları var. Sənəd torpağın çıxarışıdır və də çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.